Əli bəy, diplomatiyamız nəyi bacarmasa da yaxşı zarafat eləməyi bacarır. Xarici İşlər Nazirliyinin belə bir bəyanatı olmuşdu Fransadakı etirazlarla bağlı. İstinad edirəm. Fransada Prezident Emmanuel Macronun qərarı ilə hüquq mühafizə orqanlarının əməkdaşları tərəfindən etirazçılara qarşı həddindən artıq və qeyri-proporsional güc tətbiqi, etirazçılara qarşı qeyri-insani davranışları pisləyirik. Bu bizi narahat edir. Bu həftə Azərbaycan özündə etirazlar keçirildi. Siz bu etirazlarda həmin bu insani davranış və proporsionallıq müşahidə etdinizmi? Sevinç xanım, əvvəla mən bu məsələdə sizinlə razılaşmıram. Xarici İşlər Nazirliyi öz aləmində heç də zarafat eləmir. Bu, normal adamlara zarafat kimi görünür, amma onlar elə tam ciddidirlər. Necə ki, İlham Əliyevin təşəbbüsü ilə gedib Əlcəzairdə İslam təşkilatının konferansında Fransa əleyhinə təbliğat aparırdılar. Burada nə bilim, bir global forum adlı bir təşkilat da demək, yığıncaq da yığmışdılar. Orada Fransa əleyhinə İslamofobiyadan danışırdılar. Onu da zarafat eləmirdilər ki, bunlar öz aləmlərində Fransanı təcrid edəcəklər və bunu tam ciddi edirlər. Fransanın əlbəttə yəqin heç xəbəri də yoxdur ya da heç əhəmiyyət vermir. Çünki burada həmin o adı qlobal olsa da səsi biləcərdən o tərəfə keçməyən həmin o forumda nə danışıldığı Fransaya nə eləyə bilər ki? O cümlədən indi Azərbaycan Xarici İşlər Nazirliyinin bu açıqlamasını kimdir ciddiyə alan? Bəlkə Fransa səfirliyi oxuyub, bəlkə indi burada Turan onu yayıbsa, başqa səfirliklər oxuyub. Amma dünyada hansı nüfuzlu kütləvi informasiya vasitələri bunu yayacaq ki, Fransada bunun müqabilində nəyisə heç olmasa izah eləmək məcburiyyəti hiss eləsin. Nə qədər bizik, bax, burada gülünc vəziyyətə düşən ki, bizi belə bir hakimiyyət idarə edir. Özünün bu qədər problemi var, problemlərini həll etmək əvəzinə, ölkəyə bu qədər problemləri olan ölkəyə dost qazandırmağa, çalışmaq əvəzinə, biz əvvəllər danışmışıq. Təsəvvür edin ki, Ermənistan hətta Türkiyəni belə öz aləmində zərərsizləşdirməyə çalışır. Azərbaycanın qeyd şərtsiz və təbii müttəfiq olan Türkiyə ilə sülhü sürətləndirir ki, Azərbaycana gələcəkdə ola biləcək mübahisələrdə qeyd şərtsiz dəstək olmasın Türkiyə. Onu belə öz aləmində oyundan çıxarmağa çalışır. Amma Azərbaycan nə edir? Azərbaycan bütün belə ətrafda olan böyük gücləri qatdırır Ermənistana. O cümlədən Fransa kimi bir ölkəni onlara müttəfiq eləyir. Nə baş verib ki? Məsələn, indi son dövrlər məlum oldu ki, biz bilirdik ki, Fransa Ermənistana silah satmır. Amma məlum oldu ki, Azərbaycana hər halda silah sursat kimi hesab olunan nələrsə satır. Azərbaycanla Fransanın arasında ticarət dövriyyəsi fantastik dərəcədə artıb. Çox böyük bir rəqəmlərlə ifadə olunur. Amma cəmiyyətə nə təqdim edirlər? Güya ki, Fransa ilə hansısa bir mübarizə aparırlar. Mübarizə aparıb Fransa ilə biz nəyə nail olacaq? Onu daha da Ermənistanla yaxınlaşdırmağa nail olacaq. Ona görə də təəssüf ki, bu zarafat kimi görünən ilk baxışda Azərbaycan hakimiyyətinin heç bir mənası, perspektivi, yalnız zərəri olan, amma öz aləmlərində ciddi saydıqları bir fəaliyyətdir. Baxın, bunlar deməli, dost tuturlar özlərini haradan? Eritriyadan, Cibutidən, Kubadan, ki, və bu qəbildən olan, hamısını sadalamayın. Ölkələrdən özlərinə dost tuturlar. Amma Avropa Birliyi kimi, Fransa kimi, böyük gücləri, BMT Təhlükəsizlik Şurasının üzvü olan ölkələri də əleyhdar kimi rəsmiləşdirirlər Azərbaycana qarşı. Ona görə də hesab edirəm ki, bu məsələnin biz nə qədər Azərbaycan əleyhinə zərər vuracağını bizim hörmətli izləyicilərimizlə müzakirə etməliyik. Qaldı ki, Fransada olan baş verənlərin Azərbaycanla paralellərinin aparılması bu heç bir ölkəyə sığmır. Bilirsiniz, Fransa Avropa Birliyinin aparıcı ölkələrindən biridir. Bəli, Fransada tarixən insanlar öz hüquqlarını daha sərt, daha radikal formalarda müdafiə edirlər. Təsadüfü deyil ki, məhz fransızlar dünyada 5 dəfə inqilab ediblər. Mən elə bir ölkə tanımıram ki, 5 dəfə inqilab eləsin öz ölkəsində. Amma fransızlar 5 dəfə inqilab ediblər və çox böyük hökumətdən sosial güzəştlər əldə ediblər. İndi də görürsünüz də nəyin uğrundadır bu milyonluq mitinglər, bu ümummilli etiraz aksiyaları, tətillər nəyin uğrundadır? Orta ömrün 82-dən də artıq olduğu Fransada
60 yaşdan pensiyaya çıxırlar. Tam 20 il ortalama hər bir fransız yüksək miqdarda pensiya alır. Hökumət deyir ki, bizim pensiya fondunun artıq pulu çatmır bunu ödəməyə. Gəlin bunu qaldıraq 2 il, 64-dən çıxın və 18 il pensiya alın. Onunla razılaşmırlar və çox agresiv şəkildə bu aksiyaları keçirirlər. Bilirsiniz, Fransa açıq ölkədir. Orada aksiya olanda interneti bağlamırlar. Orada ölkəyə jurnalistlərin giriş çıxışına qadağa qoymurlar. Bütün dünya çəkir, göstərir. Biz hamımız gördük ki, doğrudan da o aksiyanın iştirakçıları elə bir agresiya və zorakılığa yol verdilər ki, onlar bizim tərəfimizdən məsələn edilsə Azərbaycan hakimiyyətinə qarşı, mən heç təsəvvür eləmək istəmirəm ki, nəticələr nədən ibarət olar. Siz bilirsiniz ki, hamınız heç Azərbaycan Xalq Cəbhəsinin üzvlərinin bir nəfəri də o Qarabağ mitingində 2020-ci ildə 14 iyulda Qarabağ mitingində Milli Məclisə girməmişdi. Sonradan sübut olundu ki, DTK-nın generalı özü təşkil etmişdi o adamların girməsini. Amma nə qədər cəbhətçi həbs olundu, hansı ağır işgəncələrə məruz qoyuldu, İlham Əliyev özü şəxsən artıq cəbhə ilə məsələni bitirməyin göstərişini verdi hüquq mühafizə orqanlarına, heç nə olmuyor. O cümlədən biz başqa məsələlərdə xatırlayırıq, ölkənin hüquq mühafizə orqanlarının hətta nəinki o molotov kokteyllərinin atılmasına, onun saxtasının düzəldilib nidaçıların evinə qoyulmuşdu. Onun sadəcə qondarma ittihamına 6-8 il azadlıqdan məhrum etmə verdilər. Yaxud 2011-ci ildə 2 apreldə o zamanki İctimai Palatanın, yəni Xalq Cəbhəsi, Müsavat və bizimlə birlikdə olan Vətəndaş Cəmiyyətinin şəhərin mərkəzində biz etiraz aksiyası olmuşdu. Bir iki vitrin özləri sındırmışdı. Bizim tərəfimizdən heç bir zorakılıq heç zaman edilməyib. O bir iki vitrinə görə 17 nəfər cinayət işi ilə məhkum edildi. İndi Azərbaycan hökuməti nə demək istəyir ki, bütün dünya görmürmü bu fərqi ki, sən olmayan zorakılığa bu cür divan tutursan, amma orada hamının gözünün qarşısında müəyyən zorakılıq baş verir və ona minimal dərəcədə hər bir dövlətin özünü qoruma haqqı var, əlbəttə ki. Ona tədbir görülür. Ona görə də Azərbaycan hakimiyyətinin bu yanaşmasını ciddi alan yoxdur. Həm də ona görə ciddi alan yoxdur ki, baxın, elə dünən sizin sualınıza da var, Xalq Cəbhəsinin üzvləri Ədliyyə Nazirliyinin qarşısında bir piket keçirdilər. Nəyə görə keçirdilər? Çünki Xalq Cəbhəsi partiyasının Salyan şöbəsinin sədri Əlzamin Salayı ikinci dəfə şərlənib həbs olunub. Bu adam nəyə görə Azərbaycan hüquq mühafizə orqanları bunu özünə düşmən bilirlər? Nəyə görə bunu vaxtaşırı şərləyirlər? Prinsipial mübariz müxalifətçidir. Üstə gəl Salyanda həmin o kimsəsiz bir qadının təəssübünü çəkib, onun alçaldılmasına, onun manipulyasiya edilməsinə etiraz eləyib. Ölkə ictimaiyyətinin xəbəri var, mən daha açıq ifadə eləmək istəmirəm. Həmin, deməli, xanımın alçaldılmasına etiraz etdiyinə görə, onu eləyən adamları ifşa elədiyinə görə bir dəfə həbs edib, 2 ildən artıq həbsdə yatızdırıblar. İndi ikinci dəfə də şərlənib. Şərləndiyi üçün adam 53 gündür acılıq aksiyası eləyir, ürək xəstəsidir. Dəfələrlə özündən gedib, yıxılıb, heç bir tibbi xidmət də göstərmirlər. Həyatı düşdən asılıdır. Son dərəcə ciddi, real təhlükə var həyatına. Və cəhbəçilər də çıxıblar Ədliyyə Nazirliyinin qarşısında Əlzamin Salayevə və bütün siyasi məhkublara azadlıq tələb edirlər. Dinc şəkildə bir nəfər də bir polis tələməyib, hansısa bir xırdan bir zorakılıq da olmayıb. Amma nə baş verdi? Zorakılıqla, zorbalıqla, hətta protez ayaqla gəzən ahıl yaşlı xanıma qarşı zorakılıq etməklə, digər xanımlara qarşı zorakılıq etməklə aksiyanı dağıtdılar. Bizim müəyyənləşdirdiyimiz son siyahıya görə 52 nəfər saxladılar, zorakılıqla saxladılar. Bir müddətdən sonra buraxdılar əksər adamları. Amma heç nəyə görə, heç nəyə görə, sadəcə Əlzamin Salayevə azadlıq tələb elədiyinə görə Azərbaycan Xalq Cəbhəsi Partiyasının iki funksionerini inzibati qaydada həbs elədilər. Səbail şöbəsinin sədri Ceyhun Novruzov 30 sutka müddətində şərlənərək həbs olundu. Səhladar İskəndərli Xalq Cəbhəsinin Suraxanı şöbəsində gənclərin rəhbəridir. O da 25 sutka müddətində şərlənərək həbs olundu. Aksiyanı işıqlandıran blokçu Nurlan Cəfərli də 15 sutka müddətində həbs olundu. Daha 4 nəfər cərimə olundu. Daha nə qədər adam fiziki zorakılığa məruz qalıb xəsarət aldı. Sadəcə bir piketə görə azadlıq tələb elədiyinə görə. Budur Azərbaycanın gerçək durumu. Ona görə də
Azərbaycan hakimiyyəti öz aləmində güya Fransaya demokratiya səhvi tutur. Güya öz aləmində göstərmək istəyir ki, o qlobal oyunçudur. Bilirsiniz, Azərbaycan hökumətinin bütün elədiyi bu PR aksiyaları Azərbaycan sərhədlərindən kənara çıxmır. Azərbaycanda da ciddi, məlumatlı, hər tərəfli bilikləri olan adamlar üçün bunların heç bir ciddi mənası yoxdur. Heç kim aldada bilmirlər. Axtarırlar ki, hansı məlumatsız adamın biz gözünə külüfrək, kimi aldada bilərik? Bu saat deməli onunla məşğuldurlar. Azərbaycan hakimiyyəti bütün siyasətini məlumatsız adamların manipulyasiya edilməsinin üzərində qurub. Bəri başdan artıq məlumatlı və adekvat düşünən insanlardan əllərini üzüblər. Artıq onunla barışıblar ki, bu ölkədə məlumatlı olan, adekvat düşüncəsi olan, dünyadan az çox xəbəri olan, internetdən istifadə edə bilən, istənilən adamın artıq rəğbətli qazana bilməyəcəklər. Ona görə də belə yalan PR-ın üzərində iş qururlar, amma nəticə etibarilə zərbə ölkəyə dəyir. Çünki indi biz burada deyirik ki, bu gülüş doğurur, ironiya yaradır. Azərbaycan Xarici İşlər Nazirliyinin gedib deməli Avropa Birliyinin üzvü olan ölkələrə, Fransaya, başqalarına demokratiya iradə tutmağa, hansında ki ölkəsində bir piketin keçirilməsinə artıq neçə illərdir, 10 illər, 20 illərdir imkan yoxdur. 2019-cu ildən rəsmən artıq 4 il tamam olub ki, bu ölkədə bir dənə mitinginin keçirilməsinə imkan verilmir. Əgər o vaxta qədər heç olmasa bir qapalı stadionda o kameraların qarşısından keçərək miting eləyə bilirdiksə, indi artıq xalqdan qorxu o qədər çoxdur ki, hətta o qapalı stadionda da mitinglərin keçirilməsinə imkan vermir. Tam bir polis rejimi formalaşıb və ona görə də belə bir rejimin formalaşması nəticə etibarilə təkcə bizim hüquqlarımızı pozmur. Dövlət əldən gedir, dövlət yıpranır, ölkənin beynəlxalq nüfuzu əldən gedir, ölkə iqtisadi inkişaf perspektivindən məhrum olur, sosial dövlətə çevrilmək perspektivindən məhrum olur, insanlar firavan yaşamaq imkanından məhrum olur və insanlar hər zaman, istənilən zaman zorakılığın qurbanı olma riski ilə yaşayırlar. Hər kəs başa düşür ki, bu ölkədəki hüquq və azadlıqlar bu dərəcədə tapdalanır. İstənilən insan həmin bu zorbalığın, zorakılığın qurbanı ola bilər təəssüf ki. Ona görə də nə etməliyik? Siyasi məhbuslarımızı müdafiə eləməliyik. Amma tək onları yox. Siyasi məhbuslarla bərabər ölkəni xilas eləmək lazımdır. Dövlətimizi xilas eləməliyik. Çünki təkcə siyasi məhbus olan əqdəli insanlar girov götürülmür. Həm də dövlətimiz girov götürülür. Və bütün vaxt bu danışdığımız negativ nəticələrin hamısı dövlətimizin, xalqımızın əlindən alınmağının ağır nəticələridir. Ona görə də xalq olaraq toparlanmalıyıq və dövlətimizi girovluqdan azad eləməliyik.